garajı var. Hareket mi daha? Bravo. Beşler başarılı kaydı. Gel bu. Aracın var yoksa? Evet. Onda sen siz gidebilirsiniz orada alın. Bu kimdi? Selman kimdi? Ben. Ben sizi. Evet, onu siz alırsınız. Ver gira. Ver kafam saklı orada. Nerede? O tarafta. Bura verme, bura verme maçını, kabağa sürün. 192, sür kabağa. Yolda nəsə maneələr oldu mu? Yox. Buna münasibətiniz necədir bağlanmasına? Hələ iki tərəfli biraz buraxırlar, onu buraxmasalar da daha yaxşı olar. Buraxmasın. Biz həkim heyətiyik. Bu virus yayılır, sürətlə yayılacaq. Başqa ölkələrdə görürük, Allah'a şükür bizdə yoxdur. Allah'a şükür yoxdur. Siz də burada həkim müşahidə olmalıydı mı? Ehtiyac yoxdur. Ehtiyac yoxdur onun. Produkt aparsan ha? Ay öyle böyle. Ha yakınlaş oru, posta yakınlaş. Kardeş. Sen qeydiyyat çıkış, qərargaha yakınlaş. Qərargaha yakınlaş diyecek. Salam mələkim qardaş. Aleyküm salam. Qardaş, deyəsən xəbərdar deyildiniz karantindən. Xəbərimiz deyəndə televiziyadan eşitmişdik, keçməmişdik. Keçməmişdir. Siz Bakı qeydiyyatındasınız yoxsa? Abşeron, Abşeron. Abşeron qeydiyyatındasınız. Bəli, bəli. Münasibətiniz necədir bu bağlanmağa, yolun bağlanmağına münasibətiniz? Pis deyil də, yoxlanış da gedir də, biz nə deyə bilərik? İnşallah da bu belanı atlatırıq, bu koronavirus belasını Allah'ın izniyle. Ama çok xahiş edirəm burada, o belə deyək, verilen, deyilen sözlere, nə bilim, tapşırılan, aparılan təbliğatlara gəlin, qulağa sağın. O sürücülərə mənim, belə deyək da, deyəcəyim bir dənə sözüm olur ki, qardaş, cəmaatı belaya soxmayın. Qoyun bu belanı az bir içki ilə mi deyim, az bir ziyanlıqla mı deyim, atlacağım. Allah ölkəmizi salamat eləsin, millətimizi qorusun.